Tanınmış telejurnalist Yeyun Seferov, Space TV'deki işinden ayrılıp, bu barədə sosial şəbəkədə paylaşım edən Seferov bunları yazıb. Bir müddət Space TV'de işlədim. Bu mənim televiziya işimdə ATV'dən sonra ikinci istiqamət idi. Dostlarıma, həmkarlarıma kömək etmək istədim. Mənə elə gəlir ki, hər şey də yaxşı alındı. Öz istəyimlə Space'dən ayrıldım. Bu il jurnalistika fəaliyyətimin 20, xəbər aparıcılığımın isə 16 ili tamam olur. Dostlarıma uğurlar arzu edirəm. Doğmasınız. Əzizsiniz. Space TV-nin rəhbərliyinə və əməkdaşlarına da təşəkkür edirəm. Məlumat üçün xatırladaq ki, Ceyhun Səfərov hazırda Azvirt Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktorunun mətbuat və informasiya məsələləri üzrə müşavir vəzifəsində işləyir.